Oğuz rayonunun Xalxal Qışlaq kəndi ərazisində taxıl sahəsi və meşə yanır. Reportun Şimal-Qərb bürosunun məlumatına görə hadisə bir qədər əvvəl baş verib. Belə ki, kənd ərazisində 5 hektara yaxın biçilməmiş taxıl sahəsi yandıqdan sonra alov meşəyə keçib. Hadisə yerinə Oğuz rayonundakı dövlət yanğından mühafizə hissəsinin 3 yanğın söndürən texnikası və xeyli sayda şəxsi heyəti cəlb olunub. Hazırda yanğın davam edir.